Salam Qənirə xanım. Salam, hər vaxtınız xeyir olsun. Qənirə xanıma dəli şeytan nə deyir? Dəli şeytan deyir ki, işində ol. İşini davam elə, heç kəsə fikir vermə. Dəli şeytan deyir belə, hamıdan qabağa ged, elə ot verdişdəcə, çəkilişdəcə. Başqa isim deməyin? Başqa nə deyə bilərəm? Bugün bizim ən xoşbəxt günümüzdür. Kinonun premyerasıdır. Tamaşaçıların sevgisini qazanıbdır bu xalq. Ona görə də xalq çoxdur. Bundan da daha yaxşı olacaq. Təşəkkür edirəm. Çox sağ olun.